Azərbaycanın sabiq prezidenti Əbülfəzil Çibəyin sirli ölümü ilə bağlı bəzi detallar üzə çıxıb. Belə ki, tanınmış araşdırmacı Həmid Herisçi Əbülfəzil Çibəyin ölümü ilə bağlı bəzi məsələlərin gizlədildiyini bildirib. Həmid Herisçi deyir, "Mənim məlumatıma görə Elçibəyin üzərində xərçəng xəstəliyini sürətləndirən bir əməliyyat keçirilib. Onun ölümündə suiqəst nəzəriyyəsinin izləri görünməkdədir. Elçibəy özü də yaxın ətrafına deyib ki, deyəsən məni zəhərləyiblər. Onun xəstəliyinin sürətlə ağırlaşması suiqəstin ola biləcəyi ehtimalını yaradır. Bildiyiniz kimi Elçibəy ilə yaxın münasibətdə olan Türkiyənin 8-ci prezidenti Turgut Özal'ın da zəhərləndiyi deyilir. Turgut Özal'ın ürək çatışmazlığından öldüyü deyilir. Lakin ölərkən onun ağzından köpük gəlib. Tibbə görə ürək tutmasından yaranan ölüm zamanı belə bir köpüklənmə halı yaşanmamalıdır. Deməli, Turgut Özal da zəhərlənib. Həmid Herisçi Elçibəyin ölümü ilə bağlı bir sensasiyon məqamı da açıqlayıb. O vaxt məşhur bir xarici qonaq mənə dedi ki, Elçibəy zəhərlənib və tezliklə vəfat edəcək. Onun dediyi kimi də oldu, lakin indi həmin adamın kimliyini açıqlaya bilmərəm. Onu da deyim ki, Azərbaycanın keçmiş siyasi rəhbərlərinə xüsusi iynələr vurdu. Xatırlayın, Vəzirovun qoluna iynə vuruldu. O halsızlaşdı və ardınca Moskvaya aparıldı. Zənnimcə Ayaz Mütəllimovun da başına bu hadisə gəlib. Elçibəy kifayət qədər ciddi qüvvə idi. O son müsahibəsində belə prezident olacağını demişdi. Görünür, onun prezident olmaq iddiası kimlərisə qorxuya salmışdı və həmin qüvvələr Elçibəyi aradan götürmüşdülər. Elçibəyin ölümü ilə bağlı daha bir şok fakt da var. Belə ki, Rusiya İslam Komitəsinin sədri, mərhum politolog Heydər Cəmal Elçibəy ilə son görüşünü belə xatırlayır. Son görüşümüzdə Elçibəy sapsağlam idi. Ölümündən 2 həftə əvvəl Qarabağ problemi mütləq həll ediləcək demişdi. Amma Azərbaycanla bağlı marağı olan qüvvələr onu zəhərləyib öldürdülər. Həmid Herisçi bir önəmli məqama da diqqət çəkib. O qeyd edib ki, 20 yanvar faciəsindən sonra Elçibəy Bakıda çox məşhur SSRİ deputatının oteldəki nömrəsində qalıb. Həmin məşhur şəxs Olca Süleymanovdur. O, 20 yanvar hadisələrini öyrənmək üçün Bakıya gəlmişdi. Əbülfəz Elçibəy də onun oteldəki otağında qalıb. Fikrimcə, SSRİ deputatının Elçibəyin otağında qalması da sirli hadisədir. Qeyd edək ki, sabiq prezident Milli Azadlıq Hərəkatının lideri Əbülfəz Elçibəy 2000-ci il avqustun 22-sində Ankara'da vəfat edib. Allah rəhmət eləsin. Əziz